Şou biznesdə sosial şəbəkələrə aktiv şəkildə istifadə edən məşhurların sayı kifayət qədərdir. Üstəlik bundan pul qazananların da sayı durmadan artmaqdadır. Xüsusilə incəsənət nümayəndələri Instagramdan böyük məbləğlər qazanırlar. Hətta onlar bir reklam postu üçün külli miqdarda qazanc əldə edirlər. Kanal Şou Instagramdan ən çox qazanc əldə edən məşhurların siyahısını təqdim edir. Məşhur müğənnilər Sevil və Sevinç bacıları bir reklam postu üçün 5000 manat qazanc əldə edirlər. Sevilən müğənni Sevda Yahyayeva Instagramda bir paylaşımı 1000-2000 manat aralığında edir. Tanınmış aparıcı Afaq Gəncəli Instagramda bir reklam postunu 2000 manata paylaşır. Müğənni Günay İbrahimli bir reklam postuna görə 2000 manat alır. Müğənni Xatun Əliyeva isə bir postu 1500 manata paylaşır. Əgər reklam paylaşımında özü də yer alsa, qiymət 2000 manata qədər yüksəlir. Müğənni Nazənin Salayeva isə Instagramda 3000 manata reklam paylaşır. Rəqqasə Fatimə Fətəliyeva isə sözü gedən platformadakı reklamlardan 500-1000 manat arası gəlir əldə edir.